بسم الله الرحمن الرحيم كتب عليكم الصيام كما كتب على الذين من قبلكم كما كتب على الذين من قبلكم لعلكم تتقون مرحمة لبا باشدين الله <سؤال> عنه سلام 114 TV-nin efirində xoş gəltdik sizi. Ramazan söhbətlərini izləyirsiniz. Əvvəlki verilişlərimizdə biz şükür və naşükürlükdən, bu və ya digər dərəcələrdə danışmışdıq. Bu gün həmin mövzunu davam etdirəcəyi və mövzuya aydınlıq gətirmək üçün dəvət etdiyimiz qonaqları sizə təqdim edirəm. Bakı Şəhidlər məscidinin imamı İslam Şunaz, Hacı Gündüz Süleymanov və Bakı Şahbaz məscidinin imamı İslam Şunaz Hacı Səvər Səfəv Hoş gəlmisiniz. Hacı Səvar şükv etmək biz çox bunu eşidirik bu ifadəni, həmd etmək, şükr etmək. Həmd və şükür nə deməkdir və bunların bir-birindən fərqi nədir? Bir-birinə yaxınlığı nədir və əhmiyəti nədir ifadədir? Bağışlayan və mərhəmân Allahın adı ilə. Mən də sizə öz təşəkkürümü bildirirəm bu günkü gündə bizi bura dəvət etdiyiniz üçün. Eyni zamanda e, kanal rəhbərliyinə və belə bir gözəl bir verilişlərin təşkili üçün sizə öz təşəkkürümüzü bildiririk. Bəli, yəni, biz özümüz də bu mövzuları, yəni bu verlişləri izləyirik, mövzulara qulaq asırıq və çox gözəl mövzulara toxunursuz və özularımızdan biri də qeyd etdiyiniz kimi şükür mövzusudur. Əlbəttə aktual bir mövzudur. Ona görə şey Qurani-Kərimdə Allah təala həzrət peyğəmbərimizə 6236 ay nazil edib və bu ayələr çərçivəsində e, xüsusi suralar olaraq e, Qur'anın ilk açılışında biz Qurani-Kərimi açanda, açar bəli, açar surəsi olaraq Fatiha surəsi ilə rastlaşırıq. Fatiha surəsi Qur'anın mübarək surələrindəndir və elə bir surədir ki, yəni namazda əgər biz bu surəni oxumasaq, bu mümkün deyil. Yəni namaz qəbul deyil. Fatiha surəsindən sonra hər hansı bir surəni oxumaq olar. Amma Fatiha surəsini oxumadan namaz dilən bir şey yoxdur. Onun çündə o surənin e, çox e, mübarək bir ayəsində Allah təala peyğəmbərinə e, buyurur ki, başlayan və məhriban Allahın adı ilə Bismillahir-rahmanir-rahim, elhamdülillahi rəbbil-alamin. Yəni şükür olsun, həmd olsun aləmlərin al al rəbbəy, bəli Allaha. Və bu surə haqqında bizim e, dahi ədəbimiz e, İmadəddin Nəsimi Bu surənin özünün bir fəziləti haqqında belə bir e, gözəl bir onun yazdığı bir qəzəl var. Qəzəldən bir-iki nümunə istərdim deyim. E, Nəsimi ədəbiyyatına müraciət edəndə biz görürük Nəsimi deyir ki, Fatiha ümmü kitabın göstər ayəsi nədir? 28-də 32 hərfin xülasası nədir? 7 yerdir, 7 göydür, 7 dərya, 7 xətt. 7 müsəhf, 7 ayət, yedibəizası nədir? 9 ata 7 ana 4 tayadan bir bir xəbər, doğ çahar o 56-nın sağ bu dünyası nədir? Əlbəttə bu qəzəl çox uzundur. Mən qısa etmək istəyirəm. Yəni burada əlbəttə 7 rəqəmindən söz açan bizim dahi ədibimiz İmadəddin Nəsimi bir siz üç təxəllüsdə yazıb. Həm Seyid, həm Nəsimi, həm də Hüseyni. Seyid yazıb Seyid peyğəmbər övladı olduğu üçün ənnəsimi nəsimiylə aid olduğu üçün və eyni zamanda Hüseyni də qardaşın adı bir rəvayətdə var ki, Hüseyn olduğu üçün onun da adına ithaf edib, e, qəzəllər ithaf edib. Burada da Fatiha Ümmi kitabında 7 ayədən söhbət edilir. Yəni 7 yerdir, 7 gün. Bunlar hamısı Quranın sanki təfsiridir. Sanki bizim ədəbçilərimiz Qurani şərhləyiblər, açıblar. Və bu ayə surənin içində olan bu ayəyə diqqət yetirəndə biz görürük ki, bu ayənin içində şükür var hamd var, hamdə səna var. Bir neçə ayələr var hədislərdə gəlib ki, əgər bu ayələri insanlar oxusalar, heç tərəddüd etmədən bilsinlər ki, Allah onların istədiyini özü Quranda onlardan qəbul eləyir. Məsələn, o ayələrdən biri buyurulur ki, ud'uni və səcib lakum. Allah buyurur, istəyin məndən, mən sizə verim, sizə əta eləyim. Məndən istəyin, yəni dua edin. Burda süzsüz ki Allah özü vəd verir. İstəyin məndən, mən sə əta edim. Və yaxud başqa bir ayədə buyurur ki, əmən yatawəkkələlallāh fa huwa hasbuh. Allah kifayət eləyər o kəsə ki, bir insan Allah'a təvəkkül edir. Yəni bir insan Allah'a təvəkkül eləsə, Allah ona kifayət eləyər. Bu ikinci. Siz istəmirsiniz? O bayaq dediyiniz ayədə Allahın elə istədiyi iki iki mesaj verir bəlkə də. Yəni biri məndən istəyin, yəni evet. deyildi amma Yalnız məndən istəyin, başqa kimsədən istəməyin. Bəli, bəli, yalnız məndən istəyin. Bəli, üçüncü dəki bəli qeyd et, etdiyimiz kimi, la inşekartum la azidan nakum. Əgər mənə şükür etsəniz, Allah buyurur ki, mən onu sizin üçün artıraram, çoxaldıram. Və söz yox ki, şükrün də mənalarından biri şəkərədəndir. Bilirsiniz, hardasa isim, fel olaraq 70-ə yaxın ayələrdə müxtəlif cür işlənir bəri Qurani-Kərimdə, ayələrdə işlənir. Təşəkkür etmək Necəki, əgər biz yenə də ədəbçilərimizə müraciət etsək, görürük ki, deyir şükr ilə gözüm rizqi firavan əvəzində. Yəni çoxlu ruzunun əvəzində müqabilində şükrlə baş səcdəyə qoy nemət əlvan əvəzində. Yəni başa başı səcdəyə qoymaqla, yəni şükr etməklə o əvəzi bunların əvəzində insan bir Allah'a olan təşəkkürünü, şükranlığını Allah'a bildirir. Allah sizdən razı olsun inşallah. Çox sağ olun. Bu gün Hazır siz şükrün əhmiyəti nədən ibarətdir sizcə? Bismillahir-rahmanir-rahim. Eee bizi öz verlişinizə dəvət etdiyiniz üçün sizə təşəkkür edirəm. Eee şükür böyük bir e, məfhumdur həqiqətən. Şükür Allah azza vəcə ilə Quran Kərimə baxdığımız zaman Bəqərə surəsində buyurur ki: "Fəzkuruni əzkurkum və şkurū lī və lā takfurūn." Məni xatırlayın ki, mən də sıx xatırlayım. Mənə şükr edin ki, hissə olan nimətimi artırım. Və burdan anlaşıldığı üzere, yəni Allah Azzavəcə ilə bizə hər hal-ukarda başımıza gələcək hər bir müsibətdə, istər xoş günümüzdə Rəbbimizi xoşluqla anmağımız gərəkdir. Yəni şükür həqiqətən Allah Azzavəcə ilə Sirac müəllim dediyi kimi Qur'anın 1-ci surəsində Allah həmtlə başlayır, şükürlə başlayır. Yəni bizi yaradan, aləmlərin Rəbb-i olan Allah həm də olsun. Həmtlə şükürnün arasında ümum-xusus mütləq bir qayda var. Yəni biri digərindən daha xüsusidir. Onun üçün də Allah hözrəvcəllə qullarını yaradarkən yəni, biz öz halımıza hər halda şükür etməyimiz lazımdır. Yəni şükür dərkən, yəni şükür həqiqətən Ə, insanın Rəbbinə olan ə, sonsuz təşəkkürdür. Şükrün ən böyük halı səcdə halıdır. Bir gün Rəsulullah sallallahu alayhi və səlləmə dedilər ki: "Ey Allahın nəbisi, gecə səhə va qədər ayağın şişənə şişir." Yəni bunun, yəni sizin keçmiş və gələcək günahlarınız bağışlanıb, yəni bu yetməzmi? Deyir ki: "Mən Allah'a şükr edən bir qul olmayım mı?" deyir. Yəni təsəvvür edin, peyğəmbərimizin Məsum idi, heç bir günahı olmadığı halda peyğəmbərimiz nə edir? Gecə səbaha qədər Rəbbi ilə baş başa qalır. Həqiqətən şükür e, yəni geniş bir mövzudur. Müəllimin dediyi kimi, yəni Allah azza və cəllə İbrahim surəsində buyurduğu üzrə la e, inşekartum ləzidən nakum. Siz əgər mənim nemətləрыма şükr etsəniz, sizə olan nemətimi artıraram deyir. Əgər yox, nankörlük etsəniz, sizə olan əzabım böyükdür, şiddətlidir. Ə, belə Belə demək üzrüm. Belə demək olar ki, şükür insanın fitvətində həyatı və doğuluşdan ona şükr etmək tövsiyə olunub. Yəni Quranda da səhv eləmişəm, bununla bağlı bir ayə var. Bəli. Nəhl surəsində Allah höccəllə buyurur ki, yəni gözləri, qulaqları sizə bəxş edən odur. Bəli. Yəni şükr etməzmisiniz? Yəni burdan da anlaşıldığı üzere, yəni bizi xalq edən ə, o Aziz və Cəlil olan Allah, yəni bizi həyata gətirməyimizi, yəni ən böyük şükür budur. Yəni bizim nəfəs həyat almağımız, verir. bəli, bizim həyat verməyimiz, biz heç kim idik. Biz yoxuqduq. Yəni heç biz xatırlanmazkən Allah höccəbə cəllə bizi yaratdı, insan etdi, insanların məxluqatın ən şərəfliisidir. Yəni Quran-ı Kərimə baxdığımız zaman üç şey Allah höccəbə cəllə hər zaman bərabər zikr eləyir. Yəni Allaha İtaatla rasuluna itaiyəti hər zaman bərabər zikirtmiş. Namazı zikirtmiş, arxası ilə zəkatı zikirtmiş. 3-cü məqamdayız. Allahu Əzəvvəjəllə deyir ki: "Mənə şükr et. Ən şükr li və li valideydiktir. Mənə şükr et və valideynlərinə şükr et." Yəni Rasulullah sallallahu əleyhi və səh başqa bir hədislərində buyurur ki, insanlara təşəkkür etməyən Allah'a təşəkkür etməz. Yəni bunun bariz nümunəsində bir gün ulləzm peyğəmbərlərindən Musa alayihissalam bir gün Allah azza və cəlan Tur Sina dağında söhbət eləyərkən ə, Musa alayihissalam Allahdan cənnəttəki qonşusunu soruşdu. Ey Rəbbim, mənim cənnəttəki qonşum kimdir? Ə, Musa alayihissalam öyrənir Allah azza və cəlan gedir həmin cənnəttəki qonşusunun yanına. Cənnəttəki qonşusu sırav bir insan, bir qəssabdır. Gedir onunla qarşılaşır. Görür ki Bu sıradan bir qəssabdır, valideyninə xidmət eləyir, onun xidmətində durur və bu xidmətinə görə də, yəni Allah azza və cəllə bunu, yəni o 5 ulüzzüm peyğəmbərdən birinə qonuş etmiş. Soruşur ki, görür bu normal ibadətnə eləyir, yəni halalına haramına diqqət eləyir, heç kimin ətini nə artıq verir, nə az ki verir, adil bir şəkildə tacirliyini eləyir. Bir də görür ki, bir yaşlı qadın var. Bunun xidmətində bulunur, yeməyini verir, içməyini verir və anası oğluna belə dua edir. Allahım, oğlumu cənnətdə Musa'ya qonşetdir. Allahım, oğlumu cənnətdə Musa'ya qonşetdir. Musa aleyhissalam deyir ki, Allah sənin ananın dualarını qəbul etdi deyir. Mən Musayam. Allah sənin ananın dualarını qəbul. Burdan anlaşıldığı üzere, yəni e, valideynə şükr etmək onların xidmətində durmaq, onların rızasını qazanmaq həqiqətən də insanı cənnətdə peyğəmbərlərə qonşu edər. Yəni şükrün bir yönü də valideynimizə şükretməyimizdir. Yəni valideynlərimizin hər hal-ukarda onların xidmətində olmaq, onların rızası üçün çalışmaq. Hətta Allahu əzə vəcəllə başqa bir Ayədə Ə, İsra suresinin 23-24-cü ayə kəlməsinə Allahu Zəlla qəti şəkildə əmr edir ki, özündən başqa heç kimə ibadət etmə və valideynlərə yaxşılıq et. Yəni onlara şükr et. Təşəkkür, ha, təşəkkür bə et. Hə, təşəkkür et. Yəni biz bə bə heç bilmirdik ki, biz heç bilmirdik ki, biz yox idik. Bizi bir atadan, anadan dünyaya gətirən odur. Yaxşı, bəs sual olunur ki, necə şükr etməli? Elə biz deyirik, şükr edək. Bununla bağlı Quranda, həmçinin Ə həzrət peyğəmbərimiz sallallahu əleyhi və səlləm və əhl-i beydən nələr çox yolu necə şükr etməli. Bayaq biz qeyd elədik. Yəni və mə xalaxətul cinna vəl insa illəli yəbudum. Yəni Allahu təal buyurur mən insanları və zinləri yaratmışam ki, mənə ibadət etsinlər, itaat etsinlər. Yəni əlbəttə şükrün özü üç cürədir. Üç cürə şükür var. Biri budur ki, bir insan dili ilə şükür eləyə. İkincisi budur ki, insan qəlbində şükür eləyə. Üçüncüsü budur ki, əməlində insan nə eləyə? ona məsəl şükrü yerinə yetirə. Əməlində olan şükür əlbəttə qeyd etdiyimiz kimi bu ibadətdir. Dilində olan şükrü dildə iqrar etməkdir. Deyil altı borc vacibdir hər bir insana. Marağala Əhmədi deyir fəlsəfə əsəri olan Cami Cəmdə altı borc vacibdir hər bir insana. Əvvələn borcluyuq bir zerradana, sonradan borcluyuq ata-anaya, şaha, müəllimə, həm anbiyaya. Yəni bu altı borc deyir hər kəsin boynunda var. Əvvəl Allaha borcumuzdur, qeyd etdiyimiz kimi, gözəl hacı qeyd etdiyik kimi. Sonra ata-anağa olan borcdur, təşəkkür borcu borcudur. Sonra şahə, çünki şah idarə ediləndir, məlum məsələdir. Rəyyətlən daim ünsiyyətdə olandır. Müəllimə, çünki müəllim ustaddır, elm öyrədir. Şaha həm də anbiyaya, anbiya yəni peyğəmbərlərə. Onlar ki risalet gətiriblər, şəriət gətiriblər, insanları doğru yola yönəldiblər. Ona görə də bu haqq, şükür haqqı hər birimizin borcunun boynunda mövcuddur. Yəni borc olaraq. Belə demək olar mı ki, yəni şükr etmək Allahın rızasını qazanmaq deməkdir? Şükür əlbəttə ki, Allahın rızası şükürdə vardır. Yəni belə deyək də, yəni müəllimin dediyi kimi, Əsiracın dediyi kimi, yəni hər ə, belə deyək, naimət öz zinsi ilə əda olunur şükrü. Yəni tutaq ki, misal üçün dediyi kimi, yəni şükür üç qismə bölünür. Dilimizlə etdiyimiz şükür, yəni Allah az ağacə bir insan bizə bir bir hər hansı bir yardım etdiyi zaman ona gözəl bir şəkildə təşəkkür etməyimiz lazımdır. Yəni insanları təşviq etmək lazımdır bu təşəkkürə. Yəni ikincisi qəlblə. Hər zaman qəlbin razı olacaq Allahdan. Yəni Allahın sənə verdiyi nemətlərə razı olacaqsan. Yəni bir hədis şərtləndirəndə Rasulullah sallallahu əleyhi və səlləm belə buyurur. Yəni deyir, hər zaman özünüzdən aşağılara baxın. Özünüzdən yuxarıya baxmayın. Çünki insan özündən yuxarı baxdığı zaman nankörlük eləyəcək. İnsan özündən aşağı səviyyələrə baxarsa, həqiqətən Rəbbinin onun üçün nələr verdiyini anlayar. Yəni şükür öz cinsindən olur dedim. Yəni məsəl üçün bədənin şükrü nədir? Bədənin şükrü namaz qılmaqdır. Oruç tutmaqdır sə malın ıı, şükrü nədir? Malın şükrü Allah yolunda ildə bir dəfə malının 40-a birini zəkat verəcəksən. Elə ibadətlər var ki, həm malıdır, həm də canla, bədənlə ədalə olunur. Bəli. bəli, bu da bunlara misal olaraq həm cihaddır. Yəni həm malınla cihad edə bilərsən, həm də nəfsinlə cihad edə bilərsən. İkincisi də yəni həcc də buna daxildir ki, yəni həqiqətən də insan Allahla buluşduğu bu böyük məqamdır. Məqam bəli. Eyni zamanda bir dəfə Hz. Musa alayihissalam xitab edərək belə buyurur ki: "İlahım və Rəbbim necə ki Qurana biz müraciət etsək, görərik ki Qurani-Kərimdə Allah təala buyurur ki: "V inta'ud nimatullah la tuhsuha." İstəsəz mənim nemətlərim sayasız. Sayıb saya, bəli qurtara bilməsiz. Yəni düşənən deyil mənim nemətlərim. Hz. Musa xitab elədi: "İlahım və Rəbbim axı bir halda ki E, sənin nimətlərin tükenməzdik mən bu nimətlərin şükrünü necə ödəyim nə buna ömrüm vəfayərlər nə buna vaxt çatar zaman çatar o qədər saysız hesabsız sənin ilahi nimətlərin var deyir xitab elədi Allah mütal həzrət Musa əleyhissalamə ki sən bu nimətləri mənim tərəfimdən sənə verilməsini xatırla bu elə bütün nimətlərin şükrünü ödəmək deməkdir yəni sən bil ki bu nimətləri mən sənə lütfələnmişəm. Mən sənə vermişəm. Belə bir ki bütün nemətlərin sən şükrünü ödəmişdin. Yəni həqiqətən də baxanda insanın ömrü ona vəfa eləmir. Yəni ömür müddəti çox qısadır, amma Allahın verdiyi nemətlər çoxdur və onun şükrünü biz necə ödəyəcəyik? Hər bir nemətin. Biz bunu iqrar edirik, şükr edirik. Lakin bu nemətlərin Allah Taala tərəfindən verilməsini, yəni biz bilsək ki, bunu bizə Allah verir, adicə bir çörək yeyirik məsələn İnsanlar var kimisə ona adi baxır, amma biz əgər sədi ədəbiyyatına müraciət etsək, Sədi Şiraziyə, onun tərcüməsi var, Sədi deyir ki, sənə bir parça çörək vermək üçün çərx-i fələk çalışır ay, günəş göydə buludlarla külək. Hamı səndən ötürü fərmanda itaatdədirlər. Sən də daim olasan Xaliqa fərmanda gələk. Deyir sən, ey bəşər, ey insan, sən bir parça çörək yesən deyə Allah Tala sənin üçün çalışdırır ayda, günəşi də, gecəni də, gündüzü də, küləyi də, buludu, yağışı da, torpağı da. Ta bunların birinə eğer biz çıxartsaq, harmoniya pozulur. Ardıcıllıq pozulur. Məsələn, küləyi çıxartsaq, insan çörəy yeya bilmir. Çünki bulud gəlmir. Buludu götürsək, yenə də yağış olmur. Yəni bunlar bir-birindən zəncirvari sürətdə bağlıdır. Bəli. Ona görə hətta bir çörəyin də necə şey o çörəyi kəsəndə məsəl bismillah deyirik çürə yeyəyəm ki bu tərəfindən sonra elhamdülillah deyir. Yəni bunun da şükrlə ödəməy lazımdır ki, bəli Allahü mütal bulara bizim üçün çalışdırır ki, biz insanlar qidalanıbəlik. Bəli, yəni burdan anlaşılır ki, şükür evet. çox şükv etmək evet. çox əhəmiyyətlidir. İnsanı həm Allahın rəzasını qazandırır, həm onun ruzisini artırır, həm ömrünü artırır, həm də Allahın əzabından qoruyur və bu o qədər böyük bir nemətdir ki, yəni İblis, yəni şeytan dediyimiz And içirki insanları bu yoldan döndərəsən. Döndürəcəm. Ki bu nemətdən uzaq düşsün. Yəni Allahdan uzaq düşsün. Düzdür mü? Bəli, əlbəttə ki. Yəni insan oğlu adətən Allahu Zə vəcəllən bildirdiyi üzrə insan oğlu çox tələskəndir. Yəni insan oğluna verilən, yəni adi insana bir yaxşılıq edildiyi zaman insan oğlu bəzi şeylər var ki, onu özündən bilir. Amma insan oğluna verilən hər bir nemət Əlbəttə ki, onun Rəbbi tərəfindən olduğunu bilməsi lazımdır. Yəni insan o hər hansı bir vəzifə məqamına çatdığı zaman bu özündən bilməməli. Yəni bi bütün hər şeyin ona Rəbbi tərəfindən verdiyini anlaması lazımdır. Həqiqətən də hacımızın buyurduğu kimi, yəni şükür çox böyük bir mövzudur. Şükrün yəni biz nə qədər danışsaq da o şükrün həqiqi mənasını ifadə edə bilmərik. Yəni çünki Şükür mövzusunda, yəni Peyğəmbərimiz sallallahu əleyhi və səlləm bir hədisində buyurur ki, bir gün e, qiyamət gündə Allah höccə ilə bir qulunu dəvət eləyəcək ki, ey qulum, gəl hesab ver. E, Deyə sual verəcək ki, mənim rəhmətimlə mi cənnətə girmək istəyirsən, yoxsa öz əməlinlə? Allah höccə ilə deyəcək ki, ya Rabbi, mən öz əməlimlə cənnətə girmək istəyirəm. Allah höccə ilə təkcə ondan bir də nə göz nemətinin qoyacaq bir tərəziyə digər əməllərini qoyacaq gözünə. Və göz neməti daha ağır gələcək. Yəni Allah höccəllə bizə verdiyi nemətləri biz saysaq da bəli, bəli. bitirə bilmərik. Kənəli. Yəni dünyadakı bütün dənizlər mürəkkəb olsa, ağaclar qələm olsa, yenə biz Allah höccəllə üzərimizdə olan nemətini sayıb qurtara bilmərik. Bəli. bəli. Gündüz müəllimin sözünə əlavə olaraq demək istəyirəm ki, bəzi nemətlərin özləri müxtəlif çürdür. Bəzi nemətlər var. Onlar ümumi nimətlərdir. Bəzi nimətlər var, onlar xüsusi nimətlərdir. Bəzi nimətlər var, onlar maddi nimətlərdir. Bəzi nimətlər var, onlar mənəvi nimətlərdir. Məsələn, xüsusi olan nimətlərdən biri peyğəmbərlik. Bu hər adama xas deyil. Yəni Allah istədiyinə o peyğəmbərliyi özü iradəsi ilə verir, öz istədiyi bəndəsinə. Huvallezî yani bə'əsə fil-ummīna rasūlan minhum. İnsan onu istəsə də özünə əldə edə bilmir. Bəli, bəzi xüsusi nimətlərdən biri şəhidlikdir şəhidlik bu hər adamın qismət olan bir şey deyil. Şəhid olmaq. Həm istəyər şəhid olsun və tarixdə də biz baxıb görürük ki, digər səhabələr şəhid olanda həzrət Əliyə salam ağlayırdı və ağlamağının səbəbini soruşanda Rəsulullah buyurdu ki, "Bəs Əmim Əbbas getdi, səhabələr getdi, axı şəhidlik mənə qismət olmur." Həzrət buyurdu ki, "Ya Əli, sənin də şahadət məqamına yetişəcəksən." ənə yəni, sənin də şəhadət məqamın olacaq. Yəni bütün zirvələri fətəliyan Həzrət Əliyə salam Əmirül Möminin şəhadətinin intizarındadır. Şəhidliyə susuyub. Yəni o məqam ki, Həzrət Əliyə salam imanda bütün peyğəmbərdən sonra olan o üstünlüklər ki, Həzrət Əli idi idi, amma Həzrət Əliyə salam şəhadətinin intizarındadır. Yəni şəhidliyi xüsusi bir naimətdir. Və bəzi naimətlər var, məsələn, mənəvi naimətlərdir. Hidayət bir insanın hidayət tapması Biz e, şükr etməliyik Allah Taala-ya ki, Allah bu qələbəni bizə nəsib elədi. Bu qələbə ki 44 günlük müharibədə əldə olunan qələbə, bəli, ali başkomandanın və müzəffər ordunun sayəsində 30 ola, illik, bəli, 30 illik, sonra, illik gözləntidən sonra, sonra bu qələbəni ki biz əldə elədik. Bunun özü əmniyyətin özü, əminamlığın özü, ondan sonra torpaqların e, azadlığı uğrunda canı fəda etmək, bu şəhidlik elə bilən məqam deyil bu Allah Taala tərəfindən verilən böyük bir nemətlərdir ki, bu nemətlər məsələn Allah Taala tərəfindən lütfudur. Bəzi nemətlər var, maddi nemətlərdir. Siz bayaq qeyd elədiniz. Allahu axraja kum min butun ummuhatikum la ta'lamuna şey'an. Allah heç bir şey bilmədiyiniz halda bizi, biz insanları bu dünyaya gətirir, heç bir şey bilmədiyimiz halda. Və o Allah bizə sam'a vəl-absara vəl-afida. Və, və o, Allah bizə eşitmə verir görmə verir və qəlb ilə aldatır. Çox maraqlısı budur ki, e, eşitmə görmədən qabaq zikr olunur bu ayədə və elm də bu gün bunu sübut eləyir. Ki ana bətrində uşaq görmür. Amma ana bətrində uşaq duyur. Genlər vasitəsilə duyur, hiss eliyir. Onun üçün də Hz. Peyğəmbərimiz hədislərində də buyurur ki, məsələn, xanımlar ki, tutalım bir uşağa hamilədir, yaxşı olar qeybətdən uzaq olsunlar. Nə üçün? Zə günahdan, böhtandan uzaq olsun. Çünki öz təsirini qoya bilər uşağın bəli. O eşitməsi mövcuddur. Amma görməsi isə dünyaya gələndən sonra bir müddətdən sonra uşaq görməyə bilər. Dünyaya başlayır. gələndə belə bəli. Daha öncə eşidir. Bəli, eşidir. Bəli. Onun üçün də deyir, üç şey var ki, onu əvəz etmək mümkün deyil uşaq üçün. Biri budur ki, ana qucağı, ikincisi budur e, ana südü, üçüncüsü ana laləsi. Uşaq bunda rahat olur. Və bunu da müasir elm də artıq Yaponiyada da bunu təqiləşdirdilər də, ki, ağlayan uşağı qoyurlar bir otağa, anasının ürəyinin döyüntülərini yazırlar bir lentə və səs gücləndirici vasitəsi ilə verirlər o otağa. Uşağın ağlaması kəsilir. Və araşdırırlar niyə uşağın ağlaması kəsilir. Ona görə uşağın ağlamaması kəsilir ki, çün uşaq ana bətində olanda o ritmi duyub, o ritmi bəlli, bəli, bəl o siqnaları duyur saçlı. və dünyaya gələndən sonra onu eşidəndə çaşıdı. Onun üçün də Ana qucağı da rolu böyük idi ki, Əzrət Peyğəmbər də buyurur bir xanımə ağlayan uşağına ki, uşağı sol qolun üstünə yatır. Nə üçün? Çünki sol qolun üstündə uşaq rahatlıq Dönc. tapar. Bəli, ürəyin döyüntüsü işte. orada eşidilir. E, Allah razı olsun. Eee, sağ olun. E, şükrün əks tərəfi dedi ki, naşükürlükdür, nankörlükdür. Eee, şükrün insana belə deyilir, həyatında müsbət tərəfə yönləndirilməsinin nümunəsini çəkdik bahası izləb baxırdıq. Bəs naşkürlük insana necə təsir edir və onun həyatına hansı təsiri göstərir və Allah Taala bununla bağlı e, nə ləyi vəd edir? Waqəə surəsində buyrulduğu üzere Allah Hazracələ bizə bildirir ki, e, məni xatırlayın, mən də sizi xatırlayım, mənə şükr edin, nankörlük etməyin. Yəni nankörlük nə zaman olur? İnsan ona verilən neməti, ona verilən dəyəri unutdur ə Ön, az öncə qeyd etdim ki, yəni insan e, Rəbbinə qarşı çox lənkodur. Yəni Rəbbinin ona verdiyi nemətlər tez yaddan çıxarar. E, bir başqa ayət kəlmədə Allahu Zəvəcə elə deyir ki, e, insana e, bir xeyir e, verdiyimiz zaman onu çox aldar. Amma ona bir bəla müsibət gəldiyi zaman Rəbbim mənə unutdu. Yəni Rəbbim mənə haşa ihanət etdi deyər. Yəni bu da oradan burdan anlaşıldığı üzere, yəni insanoğlu Rəbbinin ona verdiyi nemətlər tezondur. Bu da onun göstərir ki, insanoğlu unutqandır. Nankörlük belə deyək, nisyan ə, unutqanlıq insanın fitrətində vardır. Orda bildirir ki, İbrahimdə bildirir ki, suresindəki əg nankörlük etsəniz, bunun şiddətli əzabını gövəcəksiniz. Yəni nədir o şiddətli əzabın? Şiddətli və? əzab əlbəttə ki, yəni Allah azabıyla olan əzabı ə cəhənnəmdir. Belə deyək, cəhənnəmdir. Həm bu dünyada insanlığkarlığı eləsə onun cəzası həm bu dünyada rəzillikdir, axirətdə isə əlbəttə ki, cəhənnəm olacaqdır. Sizin əlavə yaz. Bəli, Ər-Rəhman surəsində də biz qardaşımın dediyi kimi, Hazı qardaşımın dediyi kimi, Ər-Rəhman surəsində də biz bir ayənin 30-dan çox təkrar olunmasını müşahidə edirik oxuyanda. Məsəl Allahu Teala buyurur ki, ayədə febi ayi ala'i rabbikum atkaddiban. Yəni Allah orada e, günəşin yaranmağından, şemsu vel qamaru bihusban, günəşdə, ayda hesabla və hesabla hərəkət eləyirlər, evet. öz orbitləri ətrafında hərəkət eləyirlər, gecədən gündüzdən və dəryalardan danışır o surədə dəfələrlə nə ayət təkrar olunur. Fə bi ayi ala'i rabbikumu matkiziban. Yəni siz yenə dəmi mənim nemətlərimi yalanlayıb yalana hesab eləyəcəksiniz. Yenə də onları e, yalanlayacaqsınız. Yəni bu e, qeyd etdiyimiz kimi təkrar, təkrarın özündə bir hidayət var. Çünki həyatımızda təkrar şeylər çoxdur. Biz hər gün yuxudan dururuq, dəstəmaz alıb namaz qılır, vaxt yol gedirik. Bir çox şeylər var ki, gündə biz onları təkrarlayırıq. Təkrarın özündə bir hidayət var bir istiqamət var. Onun üçün də Rəhman surəsindəki Allah mütəal buyurur: "Fəbi ayyə ala rabbikum atkəzzibən?" Bir daha insana xatırladır ki, yəni insan nankörlük eləmə və mənim ayələrimi yalana çıxartma. Yalan hesab eləmə ayələrimi. Məsəl fars şairi deyir ki, şükrü nemət, nemətə əfsun konur. Dir nemətə şükr etmək o neməti artırar, çoxaldar. Necə ki görsən, e, unu götürürsən, Allah Tala o buğdanı çi verib, ondan məsələn undan, e, görürsən, insan gün ərzində bir çox qidalarla qidalanır, bir çox şey indi orucluq aid idi ya, məlum məsələ orucuq, amma iftar olanda, səhərdə və iftar vaxtı insan qidalanır. Və bu qidanı e, hər gün eyni qidanı qəbul eləsə, insan ondan e, bezər. Amma e, yəni çörəyi də ki, insan onun o çörəyi hər gün yeyir, amma ondan e, bezikmir. Yəni ondan iqrah eləmir. Nə üçün? Çünki Allah Taala ona bir bərəkət verib. Çoxalır. Bunu məsəl onun özünə baxırıq. Onu məsələn e, baxıb görürük ki, undan çörək bişirilir. Belə deyil. O çörəyə nə qədə Allah onu artırır. Nə qədə ona bərəkət verir. Onun üçün də onun şükrünü edəsək, Allah biraz daha artırır bizim üçün. Far şari şükrü nemət, nemət rəfsun konət. Digər nemətə şükr etmək onu artırar. Kufru nemət İndi gəldik bunun siz deyən kimi Hı -hı. ziddi olan küfrə. Küfrü ne'mat, ne'mat əskəfət birün könət. Dir ne'mati ağzun içində də olsa insanın o ne'matin çəkib aparacaq. Bunu Mövləvi deyir, Mövlana, Cəlaləddin Rumi. Deyir ağzun içində də olsa o ne'mat, o ne'mati Allah çəkib aparacaq. Nə üçün? Çünki o ne'matin şükrünü insan ödəməsə o ne'mat əlindən çıxacaq. Bütün peyğəmbərlər də qeyd elədiyimiz kimi Onu ilə üzləşə bilər ki, tarixdə də var bu, o ümmətlər ki, bəlaayad uçar olublar, hacı qardaşım, o küfr etdiklərinə görə. Allahın hər bir şeyi hikmətlidir, biz bilirik, amma biz deyirik ki, şükür edənlərin Allah ruzusunu artırır, nemətini artırır və amma cəmiyyətdə elə də insanlar görür ki, yəni Allah bəzən hiç yadına da düşmür, nə namaz qılır, nə oruç tutur amma cahcəlalı da var, vavi dövləti də var. Bunun da bir hikməti var. Yəni bu insanlara bunu aydınlatmaq üçün nə deyə bilər ki? Nədir bunun hikməti? Əlbəttə ki, yəni bu ə, kainatı ə, Allah azza və cəllə boş-boşuna yaratmadı. Kainatın yaradılmasının səbəb hikmətlərindən biri Mülk surəsində Allah azza və cəllə buyurur ki, yəni ə, biz sizi imtahan üçün yer üzünə göndərdik. Yəni bu imtahandır. Yəni hər kəsin bir imtahanı var. Biri zənginliklə imtahan elyər Allahu Azzə vəcəllə. Zənginliklə imtahan elyər. Birini övladla imtahan elyər. Allahu Azzə vəcəllə bir ayət kəlmədə deyir ki: "O gün e, yəni bizi unudanları biz onlara özləri özlərini unodturacağıq" deyir. Yəni Allahu Azzə vəcəllə onlara bu dünyada ən böyük bəlanı verir, zaten ki, yəni bu insan Rəbbini tanımır. Yəni Rəbbini tanımayan özünü bilməz. Yəni, yəni özünü... belə başa düşürəm ki, o vazi hövlət ona verir ki, əvəzində şük etsin. Bəli. Və əvvəl axır şük etməsə, onun əzabı qat-qat böyük olursun. Əlbəttə ki, yəni şükrün ə, yəni belə deyək də, yəni Allah yəni dediyim kimi, yəni bizə bu nemətləri ata etməsinin səbəbi hikməti, yəni bizim ona olan ə, təslimiyyətimizi bildirməlidir. Ə, yəni malını veribsə, o malının zəkatını verməlidir. Əgər o zəkatı verilməyən mal hələkə -hə məhkumdur həm bu dünyada həm daxirətdə. Yəni mal, yeməyin zəkatını vermədiyiniz zaman nə olacaq? Rəbbinə şükrünü etməyəcək. Yəni onu paylaşmasın. Bəli, kasıba, yəni yəni cəmiyyətə Allahın yəni, bəli sözündəsə quvvet hazrın sözü. sözü bir Allahın ümumi rəhməti var, bir xüsusi rəhməti var. Bəzi hallarda deyirlər ki, məsələn, filan kəs heç Allaha o qədər ibadət itaatdə deyil, o qədər mərifəti yoxdur Allahı, amma onun başından sanki var dövlət tökülür. Bu əslində həqiqətə Quranda ona istidrac deyirlər. Yəni Allah bəzi hallarda imtihan edir insanı o ona çox verir görsün ki e, məsələn Yasin surəsində ayədə də var İnzəqiləlahum anfiqu mimma razaqakumullah qallatiy kafar deyə mənalar ki onlara deyəndə ki Allahın sizə verdiyi ruzulardan siz də nəfəqə verin kafirlər bu səfər qallatiy kafarullatiy amanu kafirlər iman gətirənlərə deyirlər ki əgər məsləhət olsaydı Allah özü verərdi onlara biz niyə verək əsl həqiqətdə Allah Onsuz da insan e, daryalarda olan nəhəng heyvanların e, ruhusunu bizmi veririk? Heyvanatın ruhusunu Həzrət Əli (əleyhissalam) buyurur ki, əgər ruzi qazanmaq ağla bağlı olsaydı, onda heyvanlar və ruhu xəstələr acından ölərdi, aç qalardı, bəli. Mümkündür. Ona görə e, Allahın ümumi rəhməti bütün yarattıqlarına şamildir bu dünyada, veriz, verəcək və hətta bir şeyə bir vasitə yaradır bizdə. Bəli, bu İmam Həsən (əleyhissalam) bir də hətta gözəl cinlərdir. Bir dəfə dəvənin üstündə İmam Həsənə (ə.s.) gedəndə bir nəfər ondan soruşur, sual edir. Deyir ki, peyğəmbər sənin cəddin buyurub ki, dünya möminlər üçün zindan, kafirlər üçün cənnətdir. Amma siz çox gözəl geyimisiniz. Bu hədislə, cəddinin dediyi hədislə sizin bu geyiminiz, cəh-i cəlal çində minicin üstündə olmağınız bu əməl bəli düzgəl. əmel düz gəlmir. Deyir Hzrət ona cavabında dedi ki, birdən əgər sənin gözünün qarşısında olan pərdələr götürülsə o pərdələr götürülsə sən görsən ki Allah təala mənim üçün cənnətdə nələr Allah mənim üçün hazırlığıb. Sən deyirsən ki mən bu dünyada zindandayam. Sənin gördüyünlər ki var, onların yanında bu zindandır. Əgər e, sən bilsən ki səni o aqibətin nə gözləyirdi? Yan adam müşrik adam. Sənə orada aqibətin nə gözləyir? O cəhənnəmdir. Sən onu görsəydin sən deyəcəydin ki bu dünyada mən cənnətdeyim. Bəli, onun üçün də bu Allahın e, lütfüdür, Allahın mərhəmətidir dünyada ümumi, amma Rəhim sifəti isə qiyamətə aiddir. Ona inananlara Allah rəhm eləyər. Allah razı olsun. Təşəkkür Allah. edirəm gəldiyiniz üçün. E, hörmətli tamaşaçılar, bu günki verilişimiz də burada sona etdi. E, Şükn etmək insanı Allah'a yaxınlaşdırır. Onun ...vizasını, razılığını kazandırır. Onun buzisini ömrünü artırır. Naşkürlü isə Allah Teala buyurur ki, onu şiddetli əzab gözləyir. Allah bizi şükredenlerden edənlərdən qərar versin. Allah amanında növbəti verilişdə görüşən Allahu Ekber, allah Ekber, Allahu Ekber اشهد ان لا اله الا الله اشهد ان لا الرحيم اللهم اهدني فيه لصالح الاعمال واقض لي فيه الحوائج والامال يا من لا يحتاج الى التفسير والسؤال Yaaliman bima fi sidduri alamin, cüllü ala ve alih taahirin. 17 günün duası. İlahi, mene bu ayda salih emellere doğru yol göster, ihtiyaç ve amallarımı yerine getir. Ey ettikleri barədə izaha ve suala ihtiyacı olmayan. Ey alemlərin batinində olanları bilən Məhəmmədə sallallahu əleyhi və səlləm və onun pak ailəsinə salavat və rəhmət bəxş eyd.